Xüsusi karantin rejimi dövründə ümumi təhsil pilləsi üzrə 2020-2021-ci dərs ilinə aid tədris planı təsdiq edilib. Nazir Emin Əmrullayev bununla bağlı əmr imzalayıb. Tədris planına əsasən ümumi dərs məşğələləri 1-ci, 4-cü siniflərdə sentyabrın 15-dən əyani və distant formada, 5-ci, 9-cu siniflərdə sentyabrın 15-dən distant, oktyabrın 1-dən əyani və distant formada, 10-11-ci siniflərdə isə sentyabrın 15-dən distant, oktyabrın 15-dən əyani və distant formada başlayır. Şagirdlərə əyani formada tədris olunmayan mövzular, teledərslər və virtual məktəb platforması üzərindən Microsoft Teams proqramı ilə keçirilən dərslər vasitəsilə tədris olunacaq. Həmçinin sıxlığın azaldılması üçün əyani dərslər keçirilən zaman siniflər qruplara bölünəcək, şagirdlər arasında ən azı 1 metr yarım məsafə olması təmin olunacaq. Bu məqsədlə qaydalara aid demək uyğunlaşdırılmış tədris planına dair qeydlərdə göstərilib ki, sinifdə şagird sıxlığı 1,5 metr fiziki məsafəni qorumağa imkan vermədiyi halda belə zərurət yarananda sinif qruplara bölünür və bu qruplar üçün ayrıca dərs cədvəli hazırlanır. Belə olan halda biz dərs cədvəlini şərti 5A sinifi üçün yox, 5A sinifinin birinci yarım qrupu və ikinci yarım qrupu üçün hazırlayırıq və bu da məktəbin dərs planını, dərs cədvəlini hazırlamaq prinsipindən asılı olaraq eyni günün müxtəlif növbələrində də ola bilər, müxtəlif günün müxtəlif saatlarında da ola bilər. Nazirlik yoluxmadan ehtiyat edərək övladını məktəbə göndərmək istəməyən valideynlərlə bağlı məsələyə də aydınlıq gətirib. Belə valideynlər məktəb rəhbərliyinə yaxınlaşaraq xüsusi iltizam formasına qol çəkməlidirlər. İltizam forması məlumatlandırma və öhdəliklər barədə forma adlı bir sənəddir və onu imzalayan valideyn öz öhdəliklərini öhdəlikləri altında imza çəkir ki, mən övladımın virtual dərslərdə iştirak etməsinə, teledərslərə baxmasına, müəllim tərəfindən verilən tapşırıqların vaxtında yerinə yetirilməsinə, müstəqil öyrənməsinə və onun məktəbdə keçiriləcək, mütəmadi keçiriləcək kiçik və böyük summativlərdə iştirak etməsinə təminat verirəm və bunları öhdəmə götürməklə övladımın əyani dərslərdə iştirakından imtina edirəm. Əgər valideyn bu iltizam formasını imzalayacaqsa, onda uşaq əyani formada keçirilən dərslərdə iştirak etməyə bilər. Lakin öhdəliklərə əməl edilməsə, bu cür şagirdlər bilik qiymətləndirilməyənlər kateqoriyasına aid ediləcək və sinifdə qalmaq təhlükəsi ilə üzləşəcəklər.